Necəsən? Başlayaq ingiliscə sözlərimizi təkrarlamağa. De görüm ayan mənə, salam nədir ingiliscə? Hello, hi. Hello, hi. Sağ ol nədir bəs? Goodbye, bye. Goodbye, bye. Müəllim nədir ingiliscə? Bəs ana? Father. Ata? Father. Qardaş? Brother. Bacı? Sister. Sister. Bəs nənə? Grandmother. Baba? Grandfather. Dayı? Uncle. Xala? Aunt. Əmi? Uncle. Ucadan danış. Bibi? Aunt. Rənglərə keçək. Rəng ingiliscə nə deməkdir? Kale. Qırmızı? Rəngim ucadandır. Sarı? Yeah. Çəhrayı? Yaşıl? Green. Purple hansı rəngdir? Bənövşəyi. Mavi? Blue. Ağ? Black. Ağ? White. Qara? Black. Say görüm ona qədər. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Aferin sənə. Məktəb? School. Məktəb avtobusu. School bus. Lövhə. Board. Parta. Desk. Sinif otağı. Classroom. Qələm. Pen. Karandaş. Pencil. Kitab. Book. Çanta. Bag. Dəftər. Copybook, notebook. Aferin. Qələm qabı. Pencil case. Xətkeş. Ruler. Pozan. Rubber. Meyvələr. Fruits. Fruits. Alma. Apple. Armud. Pear. Üzüm, grape, şaftalı, peach, ərik, apricot, nar, pomegranate, aferin sənə, portağal, orange, ananas, pineapple, banan, banana, gilas, cherry, qarpız, watermelon, çiyələk, strawberry, pomidor, tomato, xiyar, cucumber, kələm, cabbage, kök, carrot, kartof, onion, kartof, potato, soğan, onion, şokolad, chocolate, tort, cake, peçenye, cookie, aferin, onion, dondurma, ice cream, konfet, candy, çay, tea, coffee, süt, milk, water, su, kompot, meyvə şirəsi, juice. Hə, indi keçək heyvanlara. Keçək. Heyvan ingiliscə nə deməkdir? Animal. Animal. Pələng. Tiger. Şir. Lion. Tülkü. Fox. Canavar. Wolf. Ayı. Bear. Fil. Elefant. Sonuncu tapşırıqlarımıza keçək onda. Sonuncu ev tapşırıqlarımıza. Zürafə. Zira. Meymun. Monkey. Meymun yediyi meyvənin adı nədir ingiliscə? Banana. Ay, sağ ol. Zebra. Zebra. Fiş. Balık. Dovşan. Rabbit. Rabbit. Ay, sağ ol. İnək. Cow. Qoyun. Sheep. Aferin sənə. Nə qəşəng öyrənmisən? Kim öyrədib bunları sənə? Müəllimənin adı nə idi? Hansı müəllim öyrətdi bunları sənə? Möhkəmləndi? Günel müəllimə. Aferin sənə də müəllimənə də. Sağ ol. Müəllimə ayaq yolu.